Prezident İlham Əliyevin Brüsselə səfəri, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın Baş Naziri Nikol Paşinyanla görüşləri, əldə olunan nəticələr Azərbaycanın növbəti diplomatik uğuru hesab edilə bilər. Avqustun 31-də Brüsseldə keçirilən üçtərəfli görüşün nəticəsi olaraq, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin səsləndirdiyi bəyanat Azərbaycanın vətən müharibəsində qələbəsindən sonra yaranan yeni reallıqların Dünya Birliyi tərəfindən qəbul olunduğunu bir daha sübut etdi. Lakin Ermənistan rəsmilərinin İrəvana döndükdən sonra qeyri-konstruktiv çıxışları və bəyanatları onu göstərdi ki, bu ölkənin rəhbərliyi hələ də yaranacaq sülhə mənfi təsir göstərmək niyyətindədirlər. Bütün bunlar onu göstərir ki, Ermənistanda hazırki siyasi iqtidar siyasi iradə nümayiş etdirə bilmir. Brüsseldə həyata keçirilən fəaliyyətə müsbət yanaşsa da, sonra daxili ictimai-siyasi vəziyyətin gərginliyi, daxili konjunkturanın mövcudluğu və kənar qüvvələrin təsirini nəzərə alaraq daha çox militarist mövqedən çıxış edirlər və yaxud sülh prosesinə mənfi təsir göstərən Ermənistanda daxili auditoriyaya xoş gələn fikirlərə yol verirlər. Hər zaman qeyri-konstruktiv mövqe nümayiş etdirən Ermənistan anlaya bilmir ki, 4-cü dəfə Brüsseldə baş tutan bu görüş Cənubi Qafqazda sabitlik, təhlükəsizlik və inkişaf üçün olduqca mühüm əhəmiyyət kəsb edir. Sülh sazişi imzalanmasa, Ermənistan əvvəlki illərdə olduğu kimi yenə də bütün regional layihələrdən kənarda qalacaq. Bu da öz növbəsində onsuz da ağır olan ölkə daxili vəziyyəti uçuruma yaxınlaşdıracaq. Bu bataqlıqdan çıxmağın bir yolu var. O yol Azərbaycanla sülh sazişinin imzalanmasından və təxribatlara son qoymaqdan keçir. Azərbaycan hakimiyyəti onlara öz vətəndaşları kimi yanaşır. Və mən bunu demişəm, birinci dəfə deyil. Qarabağda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Nə qədər tez onlar bunu dərk eləsələr və bu proses artıq başlayır, o qədər də hamımız üçün yaxşı olur. Görüşdən əldə edilən daha bir mühüm nəticə həssas məsələ olan delimitasiya ilə bağlıdır. Belə ki, görüşdə sərhədlərin delimitasiyasına dair, bütün məsələlərə dair əldə olunan irəliləyişlər və sabit vəziyyət nəzərdən keçirilib. Sərhəd komissiyasının növbəti iclasının noyabrda Brüsseldə təşkili razılaşdırılıb. Danışıqlarda da göründüyü kimi Ermənistan tərəfindən artıq sülhə məcbur edilir. Sülh mətninin üzərində iş gedir və daha doğrusu iş gedilməsi üçün artıq razılıq əldə olundu Brüsseldə və növbəti görüşdə çox güman ki, sülh müqaviləsinin mətni üzərində iş gedəcək, müvafiq proseslər davam eləyəcək bu istiqamətdə. Lakin təbii daha öncə də qeyd etdiyimiz kimi Ermənistan cəmiyyətində bu prosesin baş tutmamasını və bunu əngəlləməsi istəyən qüvvələr var ki, onlar daima sabotajlarla məşğul olurlar. Bəli, vaxtilə Azərbaycanın tarixi torpaqlarında yallı gedən və Qarabağ Ermənistandır deyən Paşinyanın anladığı kimi, bugün sülh prosesinə mani olmağa çalışan qüvvələr də başa düşməlidirlər ki, Ermənistanın gələcəyi yalnız Azərbaycanla sülh sazişinin imzalanmasından asılıdır. Əks təqdirdə, dəmir yumruq işə düşərsə, onu heç kim durdura bilməz. Rövşən İlyasov, Seyir Acazadoğlu, ASTV Xəbər.